Salam verirəm sizə. Bu bərnaməyə baxanlara və mənim səsimi eşidənlərə mən Məhəmməd Şükürüyəm, həmkarım Sədəfi Kuruşni Otağı Fərmanda. Günkü bərnaməni yekşəmbə 24-də 1402-ni təhiyyə və sizə ira verir. Günkü bərnaməmizin mövzusu əleyhi edamha, etirazat bazneşəstəqan, hecab və çənd xəbəri digər. Bunlar mühümtərin mövzulardır ki, bugünləri bərnaməmizdə baxacaq. Ələn bərnaməmizin əvvəl qismətində bir seri əksilər və plakatlar görəcəyiz, bilaxırlar rabda bu edamlardır. Əksi sizin görürsünüz, əksi iki dənə nənələrdəndir. O uşaqların nənəsidir, cavandarın, çünki ki, əksin idamədə görəcəyiz ki, Cumhuri İslamı bilələrin edama məhkum edib. İndi ki, siz bu bərnaməyə baxsınız, 8 nəfərə Xətəri edamda vardı ki, 4 nəfərin əksilərini görürsünüz və o bizlərin əksi Mücahid Okurkur və Rıza Rəsai və bir nəfər də ayrı nəfər ki, mütəəssifanə nə əksimiz var biləsindən və nə adı vardı pərvəndəyi ekbatdan. Dər məzmu 9 nəfəri hesab Xətəri edam təhdid edilir və neçə nəfərlərin xanavadələrinə geçən rəftələrdə elam elədilər ki, gəlin mülaqata və hal məlumdur vaxtı deyil. Gəlin mülaqata yanı da axır günlər. Dər hər hal, ələn Cumhuri İslamı başlayıbdır. Biz keçən bərnəmələrdə demişik ki, biz bu bahane həmələt terrorisi ki, Kirmanda olubdur və bir sərə fəalini siyasını edam edir. Ona görə bu rabitədə etirazlar müxtəlif vardır. Quruhay müxtəlif istimai fərəxan etiraz və ictima veriblər. Xanavadələr ki, az ümlə büyünləri görürsünüz, zindan evinin qabağına özlərin yetiriblə və hal etiraz edirlər bu məsələnin qabağına. Cumhuri İslamının adamları, onlar ki, zindan evindədirlər. Məmulən bu təcəmmüat dər əsli zindan evində bərqızar olardı. Vəli Cumhuri İslamı bir il bundan qabaq o zaman ki, etirazat inqilabı zən zindici azadı var idi. Təlaş elir ki, hesab icazə təcəmmü verməyə və təlaş elir o elə ki, xanavadələr israr elirlər. Az zümdə bu iki ilərindən əni ki, ələn əksin görürsünüz ki, Kürdistandan gediblər zindan evin qabağına. Bir dənə ayrı qapıdan ki, açılır təbbəhayı evin tərəfinə və bəxş idarə dadsarayı evində orada və hesab məcburdular, oralar etiraz edirlər. Dər hər hal, ələn edamlar cərəyəndə də hər ləhsə ehtimalı vardır ki, Cumhuri İslamı bu 9 nərə əzizimizi edam edir. Bunun yanda da siz iki dənə plakart görürsünüz, bir keçən bərnəmələrdə danışmışıq demişik, həftə cihani əleyh edam ha 13 ta 20 janviyə hesab dünəndən başlanır bu bərnəmə. İndiyəsən təqribən 8 dənə 8 məmləkətdə və 30-dan çox şəhərlərdə fərəxan təcəmmüat, etirazat, aksiyon və müxtəlif bərnamələr fərəxan verilibdir ki, siz bu bərnamələri elə biliriz live halatında və ya kanalı YouTube və televizyon kanalı cədiddə görəsiz. İndi dedim ki, bu karzların idaməsi vardır. Şəhərdüşənbə ki, idarə gündür burada və hesab Avropada əksər şəhərlərdə və hesab təcəmmü, fərəxan təcəmmüat veriliblər. Təlaş edirlər müxalifan Cumhuriyyə İslami və az cümlə komite əleyh edam və təqribən 74 dənə sazıman və qruh siyasi ki, bu karzarı cihani əleyhi edamlara qarışıblar və müxtərəf şəkillərdə aksiyon və təcəmm edir. Bu bərnamə bir dənə böyüklərin bərnamədir ki, bu bilinin içində müxtəlif qruhlardan, müxtərəf teyflərdən hamısı əl-ələ veriblər ki, fişar gətirirlər dövlətəyə bir hesab qərbiyə, Cumhuri İslamı və fişar gətirirlər Cumhuri İslamı və bir dəfə də qudrətlərini görsədələr ki, bir hesab dünya müxalif edamdır, nə fəqət dünya və bəlkə تمامی به مخالفان جمهوری اسلامی و تمامی اون انسان داره که بو ایلر ده علیه جمهوری اسلامی علیه نه مبارزه ایلر بی دفعه ده قدرت دارن جرسه دارن که جمهوری اسلامی مجبور الیاس جنایت اعدامه به حساب داری عقب نشینی قلیه و اجازه ورمیاره که هر نظر که جمهوری اسلامی استره هر وقت به ایلی چهسه به حساب جنایت الورا در این حال جمهوری اسلامی دن هیچ جنایت بعید دهیله چوخ وقتلر اولوب ده که اعدام الیب در ایچی جنن سرا səsini çoxadıblar. Çarşamba ha, məmlən çarşamba ha, mərqi mərufdir. Ona görə geçən həftə də Muhsin Rıza Rəsayinin ki, xəbərin dedilər və Mücahid Qurqurun dedilər. Vələ xub, etirazlar bağış olunur ki, Cumhuriyyə İslamı bir hesab daliyyədir. Bunu görsənir ki, etiraz içəridə və eşikdə eləyə bilər ki, Cumhuriyyə İslamını daliyyə vura. Bu ümidlə ki, bu etirazlar fərin qüstərdə ola. Bu ümidlə ki, etirazlar bir İranda müxtəlif quruhayı, ictimai və müxalifanı edəmində idamə təpə tam muvaffaqına bu əzizlərimizin canların edəmindən nəcat verər.
Amma Cəzi Vəncə rəhbərnəmamızın ikinci qismətində bax baz nişəstələr. Hop biz dəfələr təqribən hər gün bu bərnəmələrdə danışmırıq ki, baz nişəstələr bir böyüklərin qruhu ictimaidirlər ki, ələm dəlailə vəziyyəti məişəti, hüquq məzmiyi bir imkanatılar ki, vardır. Bir, hər həftə, həftədə 3 gün, 4 gün etirazlara vurulur. Bu baz nişəstəqanı müxtəlif qismətlər. Bugün nərdə yekşəmbə, yekşəmbə hayı etirazı idi. Divizir baz nişəstələr, az cümlə baz nişəstəqanı fulat ki, mühtərizləsəndə o baz nişəstəciyə təcəmmə. مؤات البودره لچه دنه فیلم انتخاب لامش اول برنامه ده بو فیلم داره بخواه قایده برنامه همزه ادامه بره رجالت رجالت مدعی ادالت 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 خجالت خجالت مدعی عدالت خجالت خجالت مدعی عدالت خجالت برا
Bəli, bu filmləri ki görürüz, əksərən bazı səsləqanı fuladırlar ki, yek şəmbələ hər gün reysə təcəmmü etirazı vardırlar. Aylardır dəlvaqə, aylardır bunlar hər gün reysə müxtəlif şəkillərdə etirazı əlvururlar. Bir-bir cəhət düşəmbə, səşəmbə, çarşəmbə və yek şəmbə müxtəlif quruhayı, müxtəlif bazı səslərə, bazı səsləqanı nə, bazı səsləqanı dövlət, bazı səsləqanı məlumən, bazı səsləqanı fərhəngi, bazı səsləqanı nizam və pərəsarı müxtəlif quruhlardırlar ki, reysə təcəmmüata və etirazı. Xo, biz dəfələrdə bu bərnamədə danışmışıq, demişik, tərəf milyonlar nəfər bazınçəsi o cəmiyyədə vardır ki, zindəcanlıqları çətin geçirir, hüquqları aşağıdadır. Hətta o qovunu qərarı ki, Cumhuriyyə İslami deyibdir, dəstmuzları geçən il bəndazıyı təvarrum məsələndədir, da şamil halə bunlar olmuyor. Ələn il dərvaqı, ildən 3 ay qalır, 1402-dən çox yerdə bunların vədələrin ki, vermişilə əfsaş, hüquq, həmsansazi, mutanasibsazi və əz cümlə hamudan mühimdir. Bimiyə bu hesab bazınçəstələrə hükumət cavab vermirdi. Bunun yanında sənduqayı bazınçəstə ki, 17 dənə sənduqı bazınçəstə ki, quruhayı müxtəlifə təhtə puşuş alırı. Bir-bircə böyüklərinə sənduqı bazınçəstə ki, nəxvə sənduqı bazınçəstə qanı keşvəri yolləşgəri ki, böyüklərin sənduqlardırlar. Bunlar eylamı və şikəstəlik eləyiblər. Aylardırlar ki, bir hesab bazınçəstələrə bu qismətdə ki, etiraz edirlər. Bu iki dənə sənduqun cavabıdır ki, kanun sənduqayı bazınçəstə و شکست شدن و برای پرداخت حقوق بازنشستگان نیاز به اعتبارات ویژه داره. خب هممیز بینید رو که بلار یالانده جمهوری اسلامی سازمان تمدید کلن سیستم بهداشت درمان بیمه های اجتماعی که او جامعه ده وارده موجودی بو صندوقلار اپاره بلار برستا سهام و کارخانه های و شکسته دولتن آلا بلار بو امیدنن که به بلارن سهامی قیمت سهامی یخاریه جده و پول جلالنه و ایلبلنه حساب بازنشست Səhsələrin hüquqları. Bu, bir dənə iddiadır ki, 10 ildən çoxdur Cumhuriyyə İslami eləyir və bu tərəflə olur ki, bir dənə məsələyə qarət sənduqayı bazınçəstə ki, ona görə isə bu etirazlar idamə vardır. İndiyəcən karfarmalar, sahabanı sənduq, dövlət ki, məsul müstəqim bu sənduqlardır. Heç günə cavab verməyiblər. Ona görə bu etirazlar müxtəlif qismətlərdə idaməsi vardır. Amma yavaş-yavaş bərnəməmizin yarısında getirir, bu ilə hecab morudunda danışacaq. İcəzə və xoq, bir hecablıq ki, camiədə qüstərək rapor vəziyyət nəcəri. Bir dənə film intiqab eləmişik biləyəcə. Əvvəl bu filmə baxaq, qaydaq necə nöqtəni bu morudda dozi verəm. Bəli, bu filmi nümunəc intiqab edəcək. Bu filmi vebsayt hükuməti Cihan Düz ki, babəsədə bandhay xaric əz xətt usulgərayi nizam. Cəlibdir. Bandhay xaric əz xətt usulgərayi nizam. Onlar ki, fəqət Xumeyni nəqabil edirlər. Hətta Xamenei nəqabilər. Bu pəşəlibdir və titrdə vurubdur pasaj gərdi doktoran bi hicab dər Tehran. Və hal məsələ o qərardır ki, biləxərə bunlar dedir, dəfələrdə bu bərnəbədə danışılır ki, məcbur olurlar bir hesab vakunuş nişan verirlər və etirazların görsədər. Etiraz olar ki, bir hesab bazgəşt və duran təlayi imamı vədə edirlər. Bu sayt hükuməti olarıncıdır. Bu filmdən sonra büyünləri vəziyyəti kişvər vəhididir. Vəhidi və hesab terrorist təhtə təqib Interpol ki, müstəximən dəhə 90 miladi güzəşdədə infecar Amiya mərkəzi Yahudiyan Arjantində əli varadır. Ondan sonra oldu vəzir-i kişvər bu filmə vakınış nişan veribdir və deyibdir ki, hesab gərək amıranı bir məruf və nəhiyyə əsmunkər onları ki, pasajlarda dolanırlar, onlara bərxor edirlər. Onunla yanında müxtəlif axındılar, Ayətullah, məzmini ərazil dəmədəsqah o baş hükuməti bir dənə əsl məsələləri bunu ki, hecab nəcür olacaqdır, hecab vəziyyət yəqdir, ərkan nizam lərzəyə düşübdir. Vələ xoq, bunu da bilirlər ki, əlan bir tərəfdən də intiqab, məsəki intiqabat məclisi Cumhuriyyə İslamı qərardır. Bu morudda fəqət bir dənə qalb. Büyünləri Suxanqiyyü Şirayi Niyyəhvan konferansı mətbuası vardır. Təbən öz əzadları ilə, öz rəsanaları ilə deyibdir ki, xanımhayı bir hecab haqqı rəy dədən də heç qanuni səbləşir. Hətta bəray xanımhayı bir hecab. Görsədir ki, biləxərə Şurayı Nicəhvan orada bir mərcə təsim giri deyir, xatırı buyur ki, intiqaba edirlər, bu xatırı ki, hər nəcr olub deyir, imtiyaz verirlər, əqəb pişinlik eləyirlər, daliyyə çəkirlər, verə deyir ki, xanımhay bir çap bir hesab məmnudə ilə gəlsinlər, rəy versinlər. Bu bir dənə məsələdir, o bir tərəfdən necə təbii hecabı evhav ki, qərarda təsvib edirlər, hələk özləri qalıb, necələrində, bu qovlu naib rəs, pastal, zırnur,
نایب رئیس مجلس شورای اسلامی ما نمیدانیم کدام مرجع بالاخره اون امضای طلایی را پای تر حجاب افاق گذاشته. خب برو برسه تهران دا به شهر لده کلان شهر لده حجاب عملا لغو رو تخیه بانده و با اون فقط بیدن ادعا بزیم در فقط کافده گزارش های صدا و سیمکی ناچارون الله ناچارون مثال چند دیرم قرار ده مثلا حسینه که امریکالر حمله لدلر وردولا تروریست های حسینه یمنده جمعه جنه نماز جمعه ندن سونه تظاهرات علیه به حساب تهاجم امریکا فیلمی دوربین صدا و سیما استی میدان آزادانی رو گره که بو تروریست های انصار حزب الله و حسینین اکسلرین سالب لا میدان به حساب شهیاد میدان آزادانی استی نه دوربین جسدره که او میدان رو بیانند رو یزلر خانه بی ایجاب و قز دایان رو بیشتره بو تصویر ده که به حساب جمهوری اسلامی ده ایلیه بیل میره نوردامه نگارلار حتی تکنیسان های فندسی ده ایلیه بیل میلن بلاره حس بیلیل منظورم بوده بو مثالدان که حجاب اوقتا گسترش ده özleri deyirler ki به حساب 12 تا 15 درصد مختلف یه رده به هجابلو زدونه در حالا بوده بیتنه مسئله ده که منتها جمهوری اسلامی الان بالاخره دیدیم که من هجابو موردنده چون استرمسه که انتخاباتنا به گده احتمال وارده بسیار اقب بشیننره الورا بنا خاطر که ایلیه بله حساب نگلر مردم سکله انتخاباته ولی مردم به انتخابات به انتخابات مردم کچن اللر دیدیله که جمهوری اسلامی جرای سرنگونه رو خب بو مورده بحث سخته بیزیم برنامه همزده گتاره رو فقط آخر برنامه در بی دهورده یادآوره چون پلاکارت هفته کارزار اعدام گرجایز که یادی دوله که بیر هفته اعدام و بیر هفته علیه اعدام خارج کشور و داخل کشور در مختلف اعتراضلار و تجمعات ادامه بارده تا بو عزیزلرمیز که جانلاره خطر داده بلاره نجات برم بردا بیم که برنامه همزین وقتی بطوله من محمد شکوی و همکارم صدف کروش نیاز سیزین امیدا یاخت آخشامدار آرزو الیرق سا قالون تا گلند برنامه ایجم.